oldu yorali absul dedi el ulduzu yolla oğlan dey Allah el balası el, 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 el gözü gözü Təbriz mühasirədədir azadlıq beşiği dar cündədir məşrutətçilərin gözü Təbrizin Əmirəqız məhəlləsinə tecilib azadlığı Əmirəqız doğacaq Səttərxan düşüncəsində məşrutə və azadlığın gözü sönməzdir Əmirə qızlar Bəcərdən Təbriz Zeynəp paşalar özünə görmüş. Məşrutə savaşında Səttar Xanı təkzə ər oğlanlar yox, bəcə xatın qızlar da yardım edilmiş. Xatın qızların birinin adı Telli Zəri idi. Telli Zəri Təbrizin 11 aylıq məhəsirəsində oğlan paltarı geyib düşmənlə savaşıb, cülləyib yaralanmışdı. Oğlan libası giyən Telli Zəri dərman üçün kimsəyə icazə vermirdi. Səttərxan istəyir. Telli Zər və Səttərxanın da aslanın şair Məhəmməd Dəniz gözəlcəsinə şeir dili ilə açıqlamış. Nə etdilər o qoymadı soysun lalibasın, ta yarasının üstünə qoysun la davasını. Səttərxan o dəm tez yetişib söylədi oğlum, ay vitdan paç, gəl bit həmizni yetə doğru. Illət nədir ki qoymusan etsin nə təbabət. Ay abuyşa vardı əlində yeni illət. O yaralı əl açdı dedi El ulduzu yandı Oğlan deyiləm El balasısın El gözü yandı Səttarxanə şiddətli bu sözü bir hala qaldı Rənciz aralı tez qızın adın xəbər aldı Adın nedir ay el, ay el gelbimi deldin. Deldi, deldi, deldi. Ben ciddiyim, ölmemişem. Deldi, deldi, deldi. ölmemişem. sen niye geldin? Telli Zahir seslendi, vatan ben. Vatan Oğlan deyem. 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 Türk kızı, Telli